3 ildir bu vazı sürürdünüz. Bugün isə artıq bu vazdan ayrılırsınız. Getmir, sata bilmirik. Təmiz maşındır, 2005'li ili, 5 karotka. Bu alıcız yoxdur, alıcı zəif. İsmət Allah'ın cürəkdə inşallah satarız. Nə problemi var? Bax, bu ağ vazın. Bu vazdan nəsə elə bir gilə eylənirsiniz. Sahibi nakönül dayanıb pazarda. Səli gəli, salamat maşın. 2005. Cürəkdən aşağı yuxarı indi, hörmət yeri var. Gözəl rəngə gətirmək üçün bax, bu vasitələrdən istifadə edib maşın sahibi. Bu şiddətdir, bu üstü. Əyəl altı, qatılardır, əlcəklər kimi. Əlaqə nömrəsi qeyd edir yalcılarımız üçün? 050 79 00 46. Maturxan yaptı, çəkir. 5-4-də demişdi, oradan bir 200-də çıxarıb, 5 gəzər son qiymət alın. Bir ara bu vazların pazarı xod gedirdi də. Nə bilim, yalan ki, bahalaşa, zaptas bahalaşmağına görə, benzin bahalmağına görə. 5200 manata yekun qiymətlə təklif olundu bu vazımız. Qəbələdən gəlib, ha, qoz fındığın diyarından, düzdür? Bax, bu kupi avtomobilinin də fanatları çoxdur, amma alıcısı az olur. Maşın sahibi qeyd edir ki, qulluq eləmişəm, gətirmişəm bugün satışa. Mühərikə baxırıq elə ilk əvvəl. Bu yağsızıntısı nədir oradan axır? O, yox, o patrofda cırılmışdı, onun suyudur. Bugünə yenə alıcı üçün heç bir problem yoxdur bu kupe maşınında deyək də. Nə vaxtdır sizdədir avtomobil? 3 ildir. Bax, 3 ildir bunu ilə necə yol yoldaşı oldunuz? İki qapılı maşındır da məlum məsələ. Rahatdır da. Neçənci il buraxılışdı? İlə 87, amma motor kuza bez nomer. Bez nomer. Mühərik həcmi nə deyək? 1.6. 1.6, yanacağı benzin. Hə. Sonuncu qulluqlar nə olub avtomobilə? Baxın, dəfə stator dəyişilib, ya maşın bloku, bir də 4-dən təzə təkəlir. Mingəçevirdə sürülüb də bu maşın? Bəli, bəli. Bir laçına get gəlir, Mingəçevirdə. Sanki mənə Lada Kalina avtomobilində xatırlatdı. Qapının belə açılması genişdir. Ümumiyyətlə, arxada kimsə əyləşib? Yaxınlardan, dostlardan, tanışlardan. Hə, əyləşib. Maması əyləşib. Bax, necə olub bax, bu maşında vəziyyət? Ondan danışın. Məlum məsələ bildiyi satırsınız. Valla, birinci dəfədir, mən bazarı birinci dəfədir gəldim. Mən maşını alırsam. Hər hansı bir saytda var maşın? Yox, heç saytda yox. Yoxdur. Yekun qiymətini dediyi alıcılarımıza? 4500. 4500 manata. Cavan malı, Lada maşını istəyənlər, dostlar, baxın. Əgər bəyəndinizsə, maşın sahibi ilə əlaqə saxlayın. Əlaqə nömrəsi qeyd edək. 051 996 4545. Maşın getdiyi sürətləri gedir 200. 200? 200 də sıxmısınız? Sürmüşəm. Bərək Allah, əhsən sizə. Bir,